ne kadardım ben kabula. Gedirəm də gəlirəm qaşın koma. Gedirəm gəlirəm heç bir əsas yoxdur. Bir gün də axırıncı çıxışım mən. Onlara xəbərdarlıq elədim ki, məni Səbuhu müəllim intihara sürükləməsin. Məni ölümə sürükləməsin. Mən xahiş edirəm. Mənə 3 aylıqdır, 4 aylıqdır, 1 illikdir. Müvəqqəti evi versinlər 3 otaqlı. Bu şərtlə ki, mən o evi özümə əbədi istəmirəm. Qarabağ qazisi həm də məcburi köçkün olan Quliyeva Xuraman onun 4 nəfər üzvü olan ailəsinə 2 otaqlı mənzil verildiyini bildirir. Bununla bağlı qaçqınların və məcburi köçkünlərin işi üzrə Dövlət Komitəsinə dəfələrlə şikayət edən Xuraman xanım problemlərinin həll olunmadığına görə intihara cəhd edib. Qeyd edək ki, məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Qəbul fonu budur da. Səbirli ol, hə. Bu da yazığın məhdudları yazmışam Mehribana onu. Hə. Hamısını. Adiyyəti qurumlara yazığın məhdudlar da bunlar. Yəni bu təzə söhbət olsa deyəsən ki, bu təzə məsələdir. Bir ildən çoxdur bu söhbət gedir. Nədir bu? Mənim o şey əlilliyimin sənədi. Hə. Günəş qasıdır. Ona gəlir. Mənim gəlinimin sənədi. Bu nədir bu? Bu nədir bu? Gəlinin ki. Hə, məcburi köçkün vəsiqəsi də bu. Deyə bax bu da mənim kimliyim. Oğlanın ki, mənim ki. Ha. 2019-cu ilin oktyabrında göndərilən qəbzdir. Bu? Bu nədir? Mehriban xanım və İlham Əliyevə göndərilən məktubların qəbzidir. Mənim gəlinimə bunlar qeyd edilmir. Yəni il yarımdan çoxdur bu məsələ gedir. O onun üstünə atır, bu bunun üstünə atır. Rəşad Rızayev cənabları ilə mən ayın 19-u saat 10 radələrində qaçqın və məcburi köçkünlərin dövlət komitəsində görüşdüm. Rəşad müəllim işə baxılması haqqında, yəni məlumat verdi. Mən ona hamısını məruz elədim. O da oradan yanındakı köməkçilərə dedi ki, departamentin rəhbəri səlahiyyətli şəxs olan mənzil istismar idarəsinə bilmərəm kimsə baxandısa Səbuhu müəllimə göstəriş verilsin, bu işi araşdırma aparatının yoluna qoyulsun. Səbuhu da araşdırma apardı, ora bura danışdı, mənim problemimi dinlədi, amma mənə bir həftə vaxt verdi. Və o bir həftə vaxt verdiyi müddətdə də mənə dedi ki, hal-hazırda 68-ci mənzil boşdur, ora gedirsən isə ora ged, 2 otaqlıdır. Mən də dedim ki, mənim ailə təsərrüfatım, deməli 2019-cu ilin yanvarın 14-dən 4 nəfər ailə təsərrüfatıyıb. Mənim oğlum 2019-un 14-cü tarixində, yanvar ayında evlənib ailə qurub. Mənim gəlinim Neft Akademiyasının tələbəsi olduğuna görə, oranın məzunu olduğum, may ayında diplom müdafiəsi olduğuna görə zaksa girmədi. Mən hətta evi alan vaxtıda, qəbula düşən vaxtda dəfələrlə evdar müəllimə də dedim, Natiq müəllimə də müraciət elədim ki, yəni mənim gəlinim qaşqın və məcburi köşkündür, xahiş edirəm, onu nəzərə alın. O diplom müdafiəsindən sonra yenə o həmən zaksa düşəcək də. Pandemiya düşdü. Deməli, martın 4-də, martın 7-sində, aprelin 8-də, aprelin 20-sində mən rəsmi orada qəbullar da var, konular da var. Axırıncı keçən ilər martın 20-sində mənə Natiq müəllimdən zəng gəldi. Mən danışdım olan problemləri həll elədim. Mənə dedi ki, sən oğlunu evləndirmək istəyirsən. Dedim, evləndirmək yox, mənim oğlum evlidir. Mənim mənzilimi dəyişin. Mənim mənzilim faktiki göz önündədir. Baxın da çəkiliş aparır ki, antisantariya vəziyyətində evi də mənə növbədən kənar Qarabağ qaz kişimi verilib 145 ailənin qaşqın və məcburi köçkünlərin içində. Bir dənə mən tərtib olunmuşam mənzillə 10-cu mərtəbədə Natiq müəllimə nə vaxtı xahiş elədim ki, 10-cu mərtəbədən verməyin, aşağı mənzildən verin. Məndə kəllə beyin kontuziya travması var, ondan epilepsiya xəstəsiyəm, mən balkona çıxa bilmirəm. Onlar mənə nəzər almadı. Eldar Zeynalov mənə dedi ki, götürürsən, götür, götürmürsən, üzə səni qara ispisiqa salacam mən, sən öz əlindən evdən imtina eləyirsən. Mən üzə məcbur oldum, onu da evi götürdüm. Sonra mən getdim Azərsu ikinci şirkətində, maraqlana da bilərsiniz, qarın boşluğuna nömeriyyət aldım. Lancet klinikasında, Papalinda mənim qarın boşluğundan, xəstəliyimlə əlaqədar əməliyyatlar keçirdiyimə görə, keçən il martın mən gəlinlə birlikdə, hansı ki o kiraya qalırdı, mən gəldim, yığışdım qızımla burada, keçən il martın 17-sindən mən bura köçənəm. Ondan da köçən mənim ailə vəziyyətim, bax evim bu vəziyyətdədir.
İndiyənə qədər də mən qəbula gedirəm də gəlirəm Qaşınkoma, gedirəm gəlirəm, heç bir əsas yoxdur. Bir gün də axırıncı çıxışım mən, onlara xəbərdarlıq elədim ki, məni Səbuhu müəllim intihara sürükləməsin, məni ölümə sürükləməsin, mən xahiş edirəm, mənə 3 aylıqdır, 4 aylıqdır, 1 illikdir, müvəqqəti evi versinlər 3 otaqlı, bu şərtlə ki, mən o evi özümə əbədi istəmirəm, mən yurduma qaydana qədər. Mən gedim orada müvəqqəti Ağdama gedənə qədər versinlər, mən bu nəmişlikdən, antisantariyadan canım qutarsın. Amma əməl olunmadı, baxmadı ki, məni məcbur elədilər, mən də özümü yandırdım. Ya, intihara kim sivad elədi? Gətirədi intihara, kim sivad elədi? Əsas Səbuhu. Səbuhu Həmədov? Bəli. Və sonra ki? Mənə verdiyi əməli tutmadı Səbuhu. Səbuhu Həmədov? Bəli, dəfələrlə mən ona məlumat da verdirmişəm. Əxlasına da dedim, əxlasın ona xəbərdarlıq eləyir, deyir gözdə. Saat 2-də, gözdə saat 3-də, dünən də dedi saat 6-də, bugün dedi saat 2-də, hətta mən saat 10-da da getdim, yenə də ora məlumat verildi, mənə deyir ki, gedirsən indi get qızanlıya. Bax, indi hal-hazır dəflətim mənə, bayaq bir söz oldu, Eldar Zeynov haqqında, Eldar Zeynov, dediniz, bayaq dedi, qardaş da danışdı, bayaq Eldar Zeynov haqqında, Eldar Zeynov sənə söz verib, deyib ki, yəni ki, gedin, iki otağı götürün, sonra sizə nə deyib? Mən istədiyim odur ki... Yox, Eldar Zeynov nə deyib? Deyib ki, iki otağı qəbul edin. Bəli. Raksdan sonra sizə üç otaq veriləcək. Bəli, bəli. Belə deyib, Eldar Zeynov. Mənə dedi ki, gəl müraciət elə də, yaxınlaş müraciət elə. Sizdə... Hətta məni gəlmək kimliyi bizə praktik olmamışdı. Səbuhunun departamentin köməkçi Azər müəllim mənə dedi ki, get bunun kimliyini, gəlinin kimliyini dəyiş, Ağdam praktikasına düşsün. Bir gündə mən açan xidmətdə onu dəyişdim. Amma yenə də onun sabahcı günü mən getdim Qaşınkoma bu həftə 2, deməli həftənin 3-cü günü. Eldar Zeynov qəbul düşdü. Yox, onlar qəbul yoxdur. Səbuhunun nümayəndəsi məni qəbul elədi, gəldi dedi ki, yox, 68-ə gelsən get, getmirsən 3 otaqlı mənzil yoxdur. Amma Ağdamda 3 otaqlı mənzil var, verirəm. Ağdamda 3 otaqlı varsa, ora göndərəcə, niyə burada 3 otaqlını vermir? Burada hansı ki şəxsi mənzillər olan qaşqınlar var, hamısı evlərini verib kiraya. Va, bizim binada burada hal-hazırda 2-ci mərtəbədə 3 otaqlı mənzil var. 3-4 aylıq versinlər, mən yaşayayım Ağdama gedənə qədər. Təhvil verib verəcəm, mən ne edirəm, ne vermir ki? Rövşən müəllimə heç bir sözüm yoxdur. Rövşən müəllim mənə hər zaman yüksək səviyyədə çox gözəl qarşılayır. Zeynal özü də, Eldar Zeynalov da. Onlar mənə xüsusi diqqət göstərir. Mənim onlarla nə problemim olacaq? Rövşən müəllim göstəriş verir, Səbuhu departament rəhbəri baxmır. Natiq Hüseynov baxmır, niyə əməl eləmirlər? Mənim bir dənə istədiyim onlar odur ki, Rövşən müəllimin onlar sözünə əməl etsinlər. Etmirlər əməl. Dəfələrlə mən burada əflatına dedim, zəng elə ora göstəriş ver, məni ölümə sürükləmə, məni intihara sürükləmə. Niyə mən orada çəkiliş gətirdim, qoymadılar çəkilişə? Niyə qoymadılar? Nə səbəb var? Qorxurlar çəkilişdən. Aydın.